والصلاة والسلام على رسول الله أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد Biz də həmd sənalardan sonra Allah Teala'dan istəyirik ki Allah Teala qardaşımızın evladını onun üçün göz bəbəyi etsin Allahı sevən və Allaha itaətdə böyüyən kimsələriniz. Necə ki, Rəhmənin qulları dualarında deyərdi ki, Rabbənə həblənə min əzvacinə və zürriyyətinə qurratə əyunin və cəalnə limuttəqinə imamə. Ey Rəbbimiz, bizə zövcələrimizdən və zürriyyətimizdən göz bəbəyi olan kimsələri bəxş elə və bizi müttəqilərə imam et. Zürriyyətimizdən və zövcələrimizdən göz bəbəyi, yəni qurratu ayn ərəb dilində sevinç mənasını verir. Yəni onlar Allah Taala'dan dua edərək istədikləri zaman yəni elə bir kimsələri istəyirlər ki, yəni onları ibadətdə, yəni Allaha itaətdə görərək sevinç duyaq deyir. Və bizi müttəqilərə imam et. Yəni imam burada mənası məscid imamı yox. Yəni müttəqilərin də nümunə götürdüyü kimsələrdən et. Və təfsirdə də gəlir ki, insan müttəqilərin nümunə götürdüyü kimsələrdən olması üçün və özü də müttəqiləri nümunə götürməlidir. İbn-i Qayyim rahimehullah buyurur ki, qurratu ayn sevgidən daha üstündür. Yəni qurratu ayn yəni sevinç məhəbbətdən, sevgidən daha üstündür. Niyə? Ona görə ki, yəni insan hər sevdiyində sevinç tapmaya bilər. Hər sevdiyində sevinç tapmaya bilər. Yəni, ola bilər insan yoldaşıdır, uşaqları da sevir. Amma onlar itaətdə olmadığı zaman onlarla sevinç tapa bilmir. Və həmçinin dəlillərdən Allah Rasulü sallallahu aleyhi və səlləmin sözüdür ki, Hübbi beyləy min dünyakum attib o nisə. Sizin dünyanızdan mənə qadınlar və ətir sevdirildi. Və cu'ilət qurratu ayni fissaləh. Mənim göz bəbəyim isə, sevincim isə, rahatlığım isə namazda edildi. Yəni, dünyadan ətir və qadın sadəcə sevdirilib. Amma sevincim haradır? Sevincim namazdadır. Yəni, rahatlığım, sevincim namazdadır. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm deyərdi ki, Ərih nəbi salatiyə bilər. Ey Bilal, bizi namazla rahatlandır. Yəni, iqamə ver, namaza başlayaraq, yəni rahatlığımızı, huzuru, sevinci namazda tapaq. Və ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm və sahabələr namaza girdikləri zaman namazdan çıxmaq istəmirdilər. Bizdə isə tam əksinə, elə bil ki, insan namaza girdiyi zaman Elə bil ki, qəfəsdə çırpınan bir quşdur və yaxud da közün üstündə durub. Tez namazın bitməsini istəyir. Hətta ona ən ağır gələn namazın uzun olmasıdır. Yəni, imamın namazı uzun qıldırmasıdır. Amma sevənlərin halı başqadır. Kim həqiqətən Allahı sevirsə, Allahın əmirlərini də sevir, və rahatlığını da o əmirlərdə tapır. Və ona görə qəlb ibadətinin dayaqlarından qəlb ibadətinin üç dayağı var. Sevgi, ümid və həmçinin qorxu. Yəni sevgi, yəni alimlər yəni bunu bu dayaqları bir quşa bənzədir. Sevgi quşun başı. Ümid bir qanadı, qorxu isə o bir qanadı. Yəni, bunlardan biri olmadığı zaman, yəni, quş uça bilmədiyi kimi,
Yəni eyni ilə də axirətə tərəf gedən insan, yəni bu dayaqlar ibadətində bu dayaqlar olmasa, yəni o insan, yəni yolunu, yəni davam etdirə bilməz. Yolunu davam etdirməsi üçün, yəni axirətə aparan yolunu davam etdirməsi üçün, yəni bu dayaqlar hamısı olmalı, üçü də olmalıdır. Və ən əsası da sevgi. Yəni insan Allah Taala'nın əmrlərini sevməlidir. Və harda olmasına baxmayaraq. Yəni ola bilər nəfsinə müəyyən qədər, yəni ağır gəlsin. Ağır gəlməsinə baxmayaraq yenə sevməlidir. Yəni artıq deməməlidir ki, nə üçün sübh namazı saat, yəni qaranlıqda 6-da, 5-də, 4-də qılınır. Yəni o vaxt niyə əmr olunub? Harda olmasına baxmayaraq, yəni əmrdirsə, artıq yəni ağlına uyğun gəldi, gəlmədi, qəbul etdi, etmədi. Yəni Allahın əmri harda olmasına baxmayaraq onu sevməli. Əgər sevgisə, sözsüz ki, o sevgi insanı ibadətə, itaətə, canı dinlə onun yerinə yetirməyə yönəldir. Ona görə şair də buyurur ki, لَوْ كَانَ حُبُّكَ صَادِقًا لَأَطَعْتَهُ Əgər sənin sevgin doğru olsaydı, itaət edərdin. اِنَّ الْمُحِبَّ لِمَنْ يُحِبُّ مُطِيعُ Həqiqətən sevən, sevdiyinə itaət edəndir. Ona görə insan, əgər sevgisi nə qədər doğru olarsa, düzgün olarsa, bu sevgi insanı sevdiyinə itaət etməyə. Əgər Allahı sevirsə, ona ibadət etməyə, əmrlərini yerinə yetirib qadağalarından çəkinməyə və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm sevirsə, yəni Allaha etdiyi ibadəti onun buyurduğu formada yerinə yetirməyi ondan tələb edir. Yox, əgər sevirəm deyirsə, sonra ibadətlərində bidətə yol verirsə, Allah Rasulü sallallahu aleyhi və səlləmi etdiyi formada etmirsə, buyurduğu formada yerinə yetirmirsə, yəni o insan sevmiş sayılmır. Və sadəcə onun sevgisi quru iddia sayılır. Boş bir iddiadır. Yəni iddia gəldikdə hamı iddia edə bilər. Əsas olan sevginin doğru, düzgün olmasıdır. O vaxtı da insanlar var idi ki, Allahı sevdiklərini iddia edirdilər. Və deyirdilər ki, biz də Allahı sevirik. Allah Taala onları yoxlamaq üçün, imtihana çəkmək üçün Əli İmran surəsi 31-ci ayəyə nazil edir. Qul in kuntum tuhibbuna Allaha fattabi'uni yuhibbukum Allah ve yaghfir lakum dhunubakum. De ki, əgər siz Allahı sevirsinizsə, mənə tabi olun. Onda Allah sizi sevər və günahlarınızı bağışlayar. Yəni bu ayəni alimlər ayətul mihnə, yəni imtihan ayəsi adlandırırlar. Yəni bu ayə nə ayəsidir? Mihnə. Mihnədə imtihan. İmtihan ayəsi. Yəni bununla insanın sevgisi yoxlanılır. Yəni bu ayə həqiqətən bir tərəzidir. Nəyin tərəzidir? O sevginin tərəzidir. Əgər Allahı doğrudan sevirsə, Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olmalıdır. Əgər sevdiyini iddia edirsə və Peyğəmbər sallallahu aleyhi və səlləmə namazında və yaxud digər əməllərində, ibadətlərində tabi olmursa, yəni o insan sevmiş sayılmır və yaxud onun sevgisi yalancı sevgidir, doğru sevgi deyildir. Və həmçinin burada ondan sonra daha bir mühüm məsələ gəlir. Allah Teala buyurur ki, yuhibbukumullah ve yaghfir lakum dhunubakum. Onda Allah sizi sevər və günahlarınızı bağışlayar. Yəni bu ayə açıq-aydın dəlildir ki, Allahın sevgisinə aparan yol itaətdən keçir. Allahın sevgisinə aparan yol hardan keçir? İtaətdən. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmə itaət etmədən, yəni onun buyurduğu formada ibadət etmədən nə qədər əməl etsə də, yəni belə zahirən ola bilər onun əməlləri ibadətə oxşasın, əyilib qalxsın və çoxlu əməllər etsin və onun formasını Peyğəmbər sallallahu aleyhi və səlləm göstərməyibsə, nə qədər əməlinin çox olmasına baxmayaraq onu Allahın sevgisindən uzaqlaşdırır. Ola bilər insanın əməli az olsun, amma tabəçilik olduğu üçün Allahın sevgisini aparır.
Və ona görə sələflər deyərdilər ki, ليس الشأن أن تحب ولكن الشأن أن تحب. Yəni əsas o deyil ki, sən sevəsən. Əsas odur ki, seviləsən. Kimin tərəfindən? Allah Taala tərəfindən. Yəni iddiaya gəldikdə hamı iddia edə bilər. Yahudilər və Xristianlar da iddia edirlər. وقالت اليهود والنصارى نحن ابناء الله واحباؤه. Yahudilər və Xristianlar dedilər ki, biz Allahın sevimliləriyik, oğullarıyıq. Yəni o dərəcədə olduqlarını iddia etdilər. Amma bu iddianın onlara heç bir faydası yoxdur. Və buna görə Allah Taala bu ayədə buyurur ki, əgər deyir ki onlara, Allahı sevirsinizsə mənə tabi olun. Deməli bu ayə nəyi yoxluyor? Sevgini yoxluyor. Sevirsə tabi olmalıdır. Əgər yox, sevgi, sevdiyini iddia edir, əməllərində bidətə yol verirsə, əfəndi, şeyx, filan kəslərin dediyi kimi edir, amma Allah Rasul sallallahu aleyhi və səlləmin dediyi kimi etmirsə, o insan Allahı da sevmiş sayılır. Və sevmirsə və onun buyurduğu formada etmirsə, Allahın sevgisini də insan qazanmır. Ona görə əsas olan Allahın sevgisidir. Və bəzən bəzilərini çaşdıra bilər kiminsə çoxlu əməl etməsi, yorucu. Necə ola bilər ki, yəni bu insan bu əməllərlə sevgini qazanmasın? Ola bilər, hətta Allah Teala Quranda buyurur, Amilatun nasibə tasla narən həmiyyə. Yorucu ibadət edəcək, sonra yanar oda girəcəkdir. Hətta bir dəfə Umar radiyallahu anhu bir xristiyanı görür və onu gördükdən sonra ağlayır. Və soruşurlar ki, nəyə ağlayırsan, ey Umar? Deyir ki, mən onun halına ağladım. Çünki o yorucu ibadət edir və ayəni xatırladım ki, Amilatun nasibə tasla narən həmiyyə. Yorucu ibadət edəcək və sonra yanar oda girəcəkdir. Belə baxır, xristiyandır, ibadət edir, amma ibadətin ona yəni bir faydası yoxdur. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm gəldikdən sonra əvvəlki dinlər hamısı nəsx olunmuşdur və ona artıq məcburdur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyinə tabi olsun. Çünki hədisdə də buyurur ki, لَا يَسْمَعُ بِيَهُودِينَ وَلَا نَصْرَانِينَ ثُمَّ لَا يُؤْمِنُ بِمَا جِئْتُ بِهِ اِلَّا اَكَبَّهُ اللّٰهُ عَلَى وَجِهِ فِي النَّارِ. Mən eşidən hər bir Yahudi və Xristiyan, mən eşitdikdən sonra mənim gətirdiyimə iman gətirməzsə, Allah Teala onu üzü qoyulur cəhənnəmə atar. Deməli, bu məsələ olduqca mühümdür. Yəni, şəhadətin ikinci tərəfi, Əşhədu ənnə Muhammədən Rasulullah, insan bunu söyləyirsə və bu insandan Peyğəmbər sallallahu aleyhi və səlləmi sevməyi tələb edir və bu sevgi də insandan Allah Teala'ya onun buyurduğu formada ibadət etməyi tələb edir. Yəni, Allah Teala bizə ibadəti əmr etməklə yanaşı, ibadətin necəliyini də əmr edib. Yəni, kimsə deyə bilməz ki, yəni Allah Teala bizə ibadəti əmr edib, mən də belə edirəm. Nə problem var ki? Bəli, var. Çünki Allah Teala ibadəti əmr edib və ibadəti əmr etməklə yanaşı, onun necəliyini də əmr edib. Allah Rasulü sallallahu aleyhi və səlləmin etdiyi kimi insanlar etməlidirlər. Həşr surəsində Allah Teala buyurur: "Və mə ətəkumur rasulu fəxuzu və mə nəhəkum anhu fəntəhu." Peyğəmbər sizə nəyi verdisə onu götürün, nədən çəkindirdisə ondan çəkinin. Çünki onun çəkindirməsi Allah Teala'nın çəkindirməsidir. Hətta bir dəfə İbn Məsud radiyallahu anhu deyir ki: "Necə mən deyir, Allahın lənətlədiyini lənətləməyim?" Qaşalan və aldıran qadınlar haqqında deyir. Və bir qarı deyir ki, mən Quranı əvvəlindən axırına qədər oxumuşam, amma orada elə bir şey görməmişəm. Qaşalanlara lənətin olmasını görməmişəm. İbn Məsud radiyallahu anh deyir ki, əgər sən yaxşı oxusaydın, görərdin. Çünki Allah Teala buyurur, və mə ətəkumur rasulu fəxudu, Peyğəmbər sənə nəyi verirsə onu götürün. Nədən çəkindirdirsə, ondan çəkindirin. Yəni, çünki onun çəkindirməsi özündən deyil, vəhi vasitəsilədir. Yəni onun çəkindirməsi və yaxud da əmri, Allahın əmri və Allah Teala'nın yəni çəkindirməsidir. Və həmçinin burada mühüm məsələlərdən biri də odur ki, hər hansı bir ixtilaf baş verdiyi zaman ixtilafın çözülməsini Peyğəmbər sallallahu aleyhi və səlləmə qaytarmaqdır. Ola bilər, yəni insan yaşadığı yerdə müəyyən bir şeylər bilsin, öyrənsin, eşitsin. Amma dəlil gəldiyi zaman yəni artıq dəlilə tabi olmalıdır.
Çünki Allah Teala buyurur, İsa surəsi 59-cu ayədə "Fəin tənəzəətum fi şeyin fərudduhu ilallahi və rasul." Siz bir şey barəsində ixtilafa düşsəniz, onu Allah'a və Rasuluna qaytarın. "İn kuntum tu'minuna billahi vel-yevmil axir." Əgər siz Allah'a və qiyamətə inanırsınızsa, ixtilaf düşdüyünüz zaman Allah'a, yəni kitabına, Rasuluna isə onun sünnəsinə qaytarın. Və Allah Teala şərt qoyur ki, əgər siz Allah'a və qiyamətə inanırsınızsa, yəni insan həqiqətən Allah'a imanı varsa, öləndən sonra dirilməyə imanı varsa, ortaya dəlil gəldiyi zaman o dəlilin qarşısına başqa söz, fikir, şeyx, əfəndi, qiyas və yaxud da məzhəb qoya bilməz. Çünki sənə də, sənin şeyxinə də Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olmaq əmr olmuşdur. Çünki əhlüsünnədə təzim olunan imam Peyğəmbər sallallahu aleyhi və səlləmdən başqa yoxdur. Yəni təzim olunan imam kimdir? Allah Rasulü sallallahu aleyhi və səlləmdir. Ondan başqası sözü götürülə də bilər, götürülməyə də bilər. Amma yenə onların haqqı qorunur. Əhlüsünnə, yəni alimlərinin. Amma əgər bir şey ziddirsə Peyğəmbər sallallahu aleyhi və səlləm sözünə, o qabul olunmur, götürülmür. Və hətta insan onun sözünün qabağına bir söz qoyarsa, bu çox təhlükəli hal sayılır. Hətta insanın əməlinin batil olmasına gətirib çıxardır. Çünki Allah Teala Hücurət surəsində buyurur ki, "Yə eyyuhəllədinə əmənu, lə tərfəu əsvatəkum fəvqə səvtin nəbi." Ey iman gətirənlər, siz səsinizi onun səsindən, Peyğəmbərin sallallahu aleyhi və səlləmin səsindən yuxarı qaldırmayın. وَلَا تَجْهَرُوا لَهُ بِالْقَوْلِ كَجَهْرِ بَعْضِكُمْ لِبَعْضٍ اَنْ تَحْبَطَ عَمَالُكُمْ وَاَنْتُمْ لَا تَشْعُرُونَ Bir-birinizi çağırdığınız kimi uca səslə onu çağırmayın. Və özünüz də bilmədən əməlləriniz batıl olar. Deməli, bu ayə onu bildirir ki, bəzən insan özü hiss etmədən, özü bilmədən də əməli batıl ola bilir. Və bu ayəyə görə İbn-i Qayyim Rahimullah buyurur ki, əgər Peyğəmbər sallallahu aleyhi və səlləmin sağlığında insanın səsini onun səsindən yuxarı qaldırması əməlini batil edirdisə, özdə bilmədən, onun vəfatından sonra isə onun sözünün qabağına kiminsə sözünü qoymaq, fikir, qiyas, məzhəb qoymaq, necə deyək insan əməlini batil etməz. Gör, nə qədər məsələ ağırdır, təhlükəlidir. Hətta bir hədisə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, qiyamət günü mən hovuzumdan ümmətimə su içirəcəyəm. Və kim o sudan içərsə, heç vaxt susamayacaqdır. Hovuz da cənnətdən əvvəl, cənnətdən sonradır. Cənnətə girdikdən sonra yoxsa əvvəldir? Əvvəldir. İndi sual ortaya çıxır ki, əgər susamayacaqsa, cənnətdə onda su içməyəcək. İçəcək. Nətər içəcək onda? Susamayacaq, susam raxır. Yəni, cənnətdə içdiyi su artıq susadığına görə yox, ləzzət üçün içəcək. Və görəcəm ki, mələklər bəzilərini uzaqlaşdırır, kənarlaşdırır. Deyəcəm ki, qoy gəlsin, onlar da mənim ümmətimdir. Və onlar deyəcəklər ki, "Lə tədri mə əhdəfu vədək." Sən bilmirsən, onlar səndən sonra nə törədiblər. Səndən sonra nə törədir? Deməli, insanın bidətə düşməsi, bidət əməllər etməsi, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin hovuzundan su içməkdən də məhrum olmasına gətirib çıxardır. Və buna görə də insan əgər Peyğəmbər sallallahu aleyhi və səlləmin hovuzundan su içmək istəyirsə və qiyamət günü onun şəfaətinə nail olmaq istəyirsə, deməli, üzərində düşən nədir? Tabiçilik. Yəni, sonradan İslama daxil olan şeylər, hansı ki İslamdan deyil, onları uzaqlaşdırmalıdır. Həqiqi İslama Allah Rasulü sallallahu aleyhi və səlləmin gətirdiyinə tabi olmalıdır ki, qiyamət günü Peyğəmbər sallallahu aleyhi və səlləmin bayrağının altında olması üçün. Allah Teala buyurur, "Yəvmə nəd'u kullə unəsin bi imamihim." Biz o günü hər kəsi öz imamı ilə çağıracaq. Yəni, kim Peyğəmbər sallallahu aleyhi və səlləmdən onun bayrağı altında olmaq istəyirsə, və üzərində düşənlər tabiçilikdir. Onun yoluna, onun sünnəsinə, yəni tabi olmaq, onun dediklərinə tabi olmaq və onun qadağalarına həmçinin yəni çəkinməsidir. Ona görə insan bilməlidir ki, yəni bunun nə qədər ağır olduğunu, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmə qarşı çıxmağın və yaxud da yol verdiyi bidətlərin nə qədər təhlükəli olduğunu bilmək istəyirsə, bir təsəvvür eləsin.
Desən təsəvvür edə ki, Allah Rasulü sallallahu aleyhi və səlləm sənin qarşında oturub. Sənin qarşında oturub, sənə deyir ki, namaz belə qılınmalıdır. Və yaxud hər hansı bir əməl belə olunmalıdır. Sən də çevrilirsən, deyirsən, yox, bizim şeyx, əfəndi, ağa belə deyir. Yəni, təsəvvür edirsən, məsələn, nə qədər ağırdır. Yəni, Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, məsələ belədir, sən deyirsən, yox, falan kəs belə deyir. Həqiqətən çox, yəni, ağır məsələdir. Və buna görə də, yəni, bidətlər sözsüz ki, çoxalıb, çoxdur və insanın üzərinə düşən əməldən əvvəl dayanması və baxmalıdır, yoxlamalıdır ki, o əməl var, yoxsa yox. Yəni, Allah Rasulü sallallahu aleyhi və səlləm onu edib, yoxsa etməyib. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, sallu kəmə raitumun usalli. Məni necə namaz qılan görürsün, o cür namaz qılın. Xudu ənni mənəsikəkum, həc ibadətlərini məndən götürün. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm minbərə çıxır. Minbərdə 3 pillədən idi. Minbərin üstündə namaz qılır. Bütün sahabələr onu görür. Namaz qılır, hərəkətlərin hamısını. Sadəcə səcdəyə gələndə yerə düşüb, geri çəkilərək yerə düşüb, yerdə səcdə edərdi. Və deyir, mən necə namaz qılan gördünüz, o cür namaz qılın. Demədi ki, filan kəslərin qıldığı kim qılın. Mənim qıldığım kim qılın. Həmçinin həcci, xudu ənni mənəsikəkum, həc ibadətlərini məndən götürün. Yəni, mən necə həc edirəm, ayinləri yerinə yetirirəm və siz də yəni, o cür yerinə yetinin və sahabələr də bütün həc ayinlərini, ibadətlərini yəni, bircə-bircə nəql ediblər. Hər şey var, sadəcə insan üzərindən, yəni, onları öyrənərək sünnəyə uyğun etməsi və burada ikinci şərt də olur ki, əməlin qabul olması üçün ixlasın olmasıdır. İxlasın olmasıdır. Deməli, əsas sadəcə əməlin olunması yox, əməlin keyfiyyətidir. Ona görə sələflər əməldən daha çox əməlin qabuluna fikir verərdilər. Sadəcə əməl yerinə yetirmək yox, əməlin qabulu onları düşündürərdi. Yəni, qabuluna baxın, insanı düşündürərsə və onda insan əməli daha yaxşı yerinə yetirir, daha keyfiyyətli yerinə yetirir. Amma insan da var, elə bilir ki, boynundakı sadəcə borcu aşırır. Və onun məqsədi sadəcə ondan qurtarmaq olur. Amma bir də var ki, insanın məqsədi o əməlin qabul olmasıdır. Hətta onlar ibadətdən sonra onları dərd bürüyərdi ki, görəsən bu əməl qabul oldu yoxsa yox. Çünki onlar narahat idilər. Hətta Əli radiyallahu deyir ki, Ləv əlimtu ənnə Allahə qabilə minni səcdə vahidə. Yəni, Allah tələ məndən bir səcdəm, yaxud bir əməlimi qabul etdiyini bilsəydim, ona arxayın olardım. Çünki Allah tələ buyurur, İnnəmə yətəqəbbəlullah minəl müttəqin. Allah tələ yalnız müttəqilərdən qabul edir. Yəni, hələ qorxur ki, müttəqilərdən olmaya bilər. Yəni, o cür insanlar hansı ki, cənnətlə müjdələnib və bununla yanaşı qorxu içərisindədirlər. Amma bizə heç bir müjdə verilmədiyi halda, yəni, bizdə nə qədər yəni, arxayınçılıq yaranır və bu da sözsüz ki, cahillikdəndir. Yəni, möminlər nəyə görə qorxurlar? Onlar birinci deyə Allaha tanıdıqlarına görə onlarla rahat edirlər. Allahın əzəmətini bilirdilər. Və ikinci, özlərini yaxşı tanıdıqları üçün qorxurdular. Demə, əgər bir insan narahat olmursa, qorxmursa, demə, birinci bu insan Allahı tanımır, ikinci özünü tanımır. Əgər insan həqiqətən Allahı, Allahın əzəmətini dərk edərsə və eyni zamanda özünü yaxşı tanıyarsa və özünün səhlənkarlığını, müqəssirliyini bilərsə və bu insanda narahatçılıq yaradır. Və ona görə əsas şərtlərdən ixlasdır. Və sünnəyə müvafiq olmaqdır, əməlin qabul olması üçün. Allah Teala buyurur: "Və mən aradəl axirata və səaləha səyəhə və huwa mümin fəulə-ikə kənə səyuhum məşkura." Kim axirəti istəyərsə, kim axirəti istəyərsə, yəni Quranda nə vaxt axirət istəmək gəlirsə, nəzərdə tutulan ixlasdır. Yəni etdiyi əməllə dünyanı yox, haranı istəyir? Axirəti istəyir. Və səaləha səyəhə və axirətin öz səyini edərsə. Demədi ki, necə gəldi səy edərsə. Axirətin xüsusi səyini edərsə, o səyi də bizə göstərən kimdir? Allah Rasulü sallallahu aleyhi ve selləmdir. Yəni, bu da nəyə dəlildir? Sünnəyə.
Və huva mümin, mümin olduğu halda fə ulayka kana səyyuhum məşkura və onda onların səyi, yəni əməlləri qəbul olar. Yəni İsra surəsi 19-cu ayə ixlasla nəyə dəlildir? İxlasla sünnəyə dəlildir. Ona görə insan buna fikir verməli və bunu da doğrultmağa çalışmalı. Çünki ixlasın yeri qəlbdir. Və qəlb elədir ki, çevrilir, tez-tez çevrilir. İnnə məsumiyyəl qalbu qalbən li təqallubihi. Qəlbi çevrildiyinə görə qəlb adlanıb, insan hər dəfə düzəlir və görürsən, yenə şeytan, yəni başqa vəsvəsələrlə gəlir. Necə ki, Sufyanus Səvr Rahimallah deyir ki, mə'aləcdu şeyən əşəddə aleyyə min niyyəti. Mən müalicə etdiyim şeylər içərisində ən ağırı mənə niyyətim oldu. Çünki hər dəfə düzəldirəm, çevrilir. Düzəldirəm, başqa formada bitir. Yenə başqa formada bitir. Yəni ağırdır, çətindir. Yəni çalışıb və çalışdığına görə Allah Teala müvəffəq edib. Yəni, əgər görün o insanlar o çalışdıqları halda onu çətinliklə əldə ediblərsə, insan deyir heç bunun üzərində çalışmadan necə əldə etsin? Çalışmırsa, əgər çalışmırsa mümkün deyil bunu əldə olması. Çünki ixlas çox ağır, çox çətin məsələlərdəndir. Çünki bəşər nəfsinin dərinliyində əkilən bir xəstəlik var. Tərif sevgisi. İnsan nə qədər əməli gizli etsə də və onu saxlaya bilmir, istəyir ki, onu danışsın, kiməsə bildirsin. Elə çıxır ki, Allah Teala'nın onu bilməsi, görməsi, halını eşitməsi və duasını eşitmə və yaxud əməlini, dediklərini eşitməsi kifayət eləmir. Kimdənsə nəsə gözləyir. Başqasından da nəsə gözləyir. Və bu çətindir. Amma mümkündür. İxlası əldə etmək ağır olsa da mümkündür. İxlaslı insan odur ki, etdiyi əməlinə görə kimdənsə nəsə gözləmir. Yalnız etdiyi əməllərinə görə Allahın rizasını, Allahın tərifini gözləyən insandır. Və bunu da qazanmaq üçün sözsüz ki, müəyyən şərtlər var. Bu dəfələrlə qeyd olunub, müəyyən səbəblərdir. Yenə inşallah təkrar baxımından qeyd edərik. İbn-i Qeym Rahimullah buyurur ki, yəni iki şey vardır ki, insan iki şey yaxşı bilərsə, ixlası əldə etməsinə səbəb olur. Birincisi bilməlidir ki, ona fayda verən Allahın tərifidir. İkincisi isə bilməlidir ki, ona zərər verən Allahın məzəmmətidir. Yəni, bu iki şeyi yaxşı bilərsə, həqiqətən insan ixlası əldə edər. İki şey. Yəni, bunu da hardan çıxardıb? Hədisdən. Bir bədəvi ərəb gəlir və deyir ki, İnnə həmdi zeynun və zəmmi şeynun. Mən kimi təriflədimsə, mənim təriflədiyim insan qalxır, ucalır və mənim məzəmmətlədiyim insan alçalır. Və bunu eşitəndə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, Zəkəllahu əzzə və cəldi, o Allah Teala'dır. O sən deyilsən. Yəni Allah Teala'nın təriflədiyi qalxır, ucalır, Allah Teala'nın pislədiyi, məzəmmətlədiyi insan alçalır. Və insan bunu yaxşı bilərsə, yəqin olaraq, onda çalışmalıdır Allahın tərifini qazanmağa və Allahın məzəmmətindən, qınağından qaçmağa. Ona görə tək olanı razı salmaq həm asandır, həm faydalıdır. Çoxu insanlar razı salmaq birincisi mümkün deyil və razı salsan da heç bir faydası da yoxdur. Yəni, əgər milyar, 10 milyar, 7 milyar, 8 milyar insan səni və yaxud da başqasını tərifləsə də, əgər Allah Teala onu tərifləmirsə, yəni o tərifin ona bir faydası yoxdur. Allah Teala onu məzəmmət edikdən sonra. Və yaxud da 10 milyar səni pisləyir, amma Allah Teala deyir, sən yaxşı insansın. Və onların da pisləməsinin sənə bir zərəri yoxdur Allahın tərifindən sonra. Və bunu biləndən sonra insan çalışmalıdır tək olan. Demə, Allahı razı salmaq həm asandır. Asandır və fayda da oradadır. İnsanları razı salmaq mümkün deyil və mümkün olsa da heç bir faydası yoxdur. Ona görə bu səbəbləri insan bilməsi hər bir əməldə. Çünki əməllərdə bu olmasa, birincisi, əməl qəbul olunmur. İkincisi, o əməldə, o işdə bərəkət də olmur. Yəni, ixlas olmayan elmdə, ixlas olmayan namazda, digər ibadətdə bərəkət ola bilməz, xeyir ola bilməz. Deməli, ola bilər, hər hansı bir əməl az da olsa, ixlas olduğu üçün o bərəkətli olur, o faydalı olur. Yəni, bu elə bir şeydir ki, yəni bu yəni reklamla olan bir şey deyil. Yəni, belə baxanda bizə alimlər gəlib çatıb, onların kitabları gəlib çatıb. Baxırsan ki, o vaxt nə YouTube var idi, nə reklam var idi. Amma onları çatdıran kimdir? Allah Teala. Nəyə görə çatdırıb? Yəni, ixlaslarına görə. Hətta o vaxtı İmam Malik rahimehullah dövründə İmam Malikin məşhur kitabı var, Muvatta adında. Yəni, başqa birisi də Muvatta yazır. O deyir ki, mən də yazıram Muvatta, yəni hədislərin toplumudur. Və İmam Malik deyir ki, kimdir Allah üçün
kim Allah üçün yazırsa, Allah üçün yazan qalacaqdır. Ya demədi ki, mən Allah üçün yazmışam. Yəni, sadəcə deyir ki, kim ixlasla yazıbsa, onun yazdığı qalacaq. Həqiqətən, İmam Malikin kitabı indi də dillər əzbəridir. Amma o birisi heç kim tanımır. Və yaxud da bəzi tələbələr, bilənlər onu bilir ki, belə bir kitab da var. Amma İmam Malikin kitabını isə yəni, ümmət yəni, tanıyır. Yəni, onların yəni, bu gün də qalmasına və bu gün də onların yaşamasına səbəb baxmayaraq torpağın altındadırlar. Yəni, onlara rəhmət oxunur, dualar olunur. Demək, o yaşamaq deməkdir. Demək, o səbəb nədir? Yəni, ixlaslarına görə. İxlaslarına görə Allah Teala onları yaşadır. Və ona görə insanın ixlasının olması sonra da yenə yaşamasına səbəbdir və nə qədər ona dua oxunursa, yaxşı xatırlanırsa, elə bil ki, ikinci ömür sayılır. İkinci ömür sayılır. Necə ki, şair buyurur ki, Dəqqatu qalbil mar'i qailətun ləhu. İnsanın qəlbinin döyüntüləri ona deyir ki, İnnəl həyətə dəqaiqu və səvani. Həqiqətən həyat dəqiqələr və saniyələrdir. Deməli, qəlbin döyüntüsü nəyidir? Həyat dəqiqələrdən və saniyələrdən ibarətdir. Deyir, sən də elə işlər, yaxşı işlər gör ki, özündən sonra gözəl xatirə saxla ki, və həqiqətən gözəl xatirə ikinci ömürdür. Çünki insan ixlaslı olduğu üçün, yəni o xatirənin qalmasına səbəb olur və qaldıqca da ona dualar oxunur, ona rəhmət oxunur. Və rəhmət oxunursa, deməli, bu insan yaşaması deməkdir, ikinci ömür sayılır. Ona görə insanlar var. Məsələn, Qurana da baxsaq, Quranda Firon da xatırlanır. Başqaları da xatırlanır. Musa Peyğəmbər də xatırlanır. Amma birisinə aleyhissələm deyilir, Peyğəmbərə aleyhissələm deyilir, o birisinə lənət gedir. Deməli, insan çalışmalıdır, yaxşı xatırlansın. Yəni, əgər Allaha qul olarsa, əmirlərini düzgün şəkildə yerinə yetirərsə, ixlasla, yəni, yaxşı xatırlanmasına səbəb olur və xatırlandıqca, ona rəhmət oxunduqca, dualar olunduqca, yəni, elə bil ki, o insanın ikinci ömrü, yaşayışı sayılır. Allah Teala şifalar etsin. Amin. Yəni, Allah Teala hər birimizə haqqı haqqı olaraq göstərsin, haqqı müvəffəq etsin. Amin. Və batılı batılı olaraq göstərsin, batılıdan çəkindirsin. Amin. Və hər birimizə gözəl sonluq nəsib etsin. Amin. Allah razı olsun. Sağ olun.